Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə bizim zonanın döşəməli plovunu necə hazırlayırıqsa onu göstərmək istəyirəm. Həm də ki, xoruz əti ilə çox ləzzətli olur. İnanın ki, videonu sona qədər izləməyə dəyər. Videoya keçməmişdən öncə, əgər videonu bəyənsəniz, kanalıma dəstək olmaq üçün like düyməsini basa bilərsiniz. İndi isə keçək hazırlanma qaydasına. Öncəliklə, bir ədəd 2 kiloluq xoruzu tərtəmiz ütdüm, təmizlədim və bu şəkildə doğradım. Qeyd edim ki, xoruz əti çox yağlıdır. Yaxşı olar ki, döşəməli plovu məhz bu cür kənd çolpasından və yaxud kənd toyuğundan və yaxud xoruzdan yəni hazırlayasınız. Çox ləzzətli olur. Xoruz əti biraz bərk olduğuna görə əvvəlcədən duzlayıb, istiotlayıb, xama vurub 1-2-3 saatlıq saxlayıram ki, bişdiyi zaman ət yumuşalsın. Və duz, istiot zövqə görədir. Xama isə 1 dolu xörək qaşığı xama vururam və yaxşı-yaxşı bastırma edərək bu şəkildə saxlayıram. Qeyd edim ki, xamanı yağlı qatıqla da və yaxud da qaymaqla da əvəz edə bilərsiniz. Bu şəkildə bastırma edib 2-3 saat saxlayıram. Hə, bir də onu qeyd edim ki, əgər toyuqdan çorbadan hazırlasanız, xama vurmağa ehtiyac yoxdur. Onlar çünki əti onsuz da kövrək olur, tez bişir. Və düyünü də əvvəlcədən istaxda saxlayıram. Qeyd edim ki, yerli düyüdən istifadə etmək lazımdır döşəməli plovda. Demək, düyüyə hər evdə, yəni yeyəcək adam sayına 1 stəkan düyü süzmüşəm. Ümumilikdə 6 stəkan düyü süzmüşəm. Düyünün üzərinə isti su əlavə edirəm, yəni başından çıxana qədər düyünün. Və duz əlavə edirəm, limon sıxıram və 6 saat bu şəkildə saxlayıram. İçərisində isə özümün qurutduğum kişmişdən yəni istifadə edəcəm. Kanalımda var. Baxmayanlar üçün videonun aşağısında linkini yerləşdirəcəm. Ərikdən və turşudan istifadə edəcəm. Şabalı tamamilə yadımdan çıxmışdı. Ona görə üzrlü sayın. Yəni siz əgər hazırlasanız, mütləq şabalıt da əlavə edin. Və kişmişi, sonra alçanı, əriyi yumuşam tərtəmiz. Və üzərinə hər birinin bir xörək qaşığı duru yağ əlavə edirəm. Bütün ərzaqların miqdarlarını videonun alt bölümündə qeyd edəcəm. Duru yağ əlavə edib qarışdırıram belə bu şəkildə ki, bişdiyi zaman baxın belə par-par parıldasın. Ərik də, alça da, kişmiş də. Hə, bir də qeyd edim ki, düyünü istağa qoymamışdan qabaq yaxşı-yaxşı yuyub kraxmalını təmizləyin üzərindən. Yağ vurmadıqda bişdiyi zaman əri, alça, kişmiş, şabalıd rəngi biraz solğun olur. Ona görə mütləq duru yağla yağlamağınız məsləhətdir. Düyünü qaynatdığım zaman isə qazana isti su əlavə edirəm. Su qaynara düşdükdən sonra, yəni qaynar-qaynar olduğu zaman duz əlavə edirəm. Qarışdırıram, duz zövqə görədim. Bir daha bunu qeyd edim. Yəni duzu kim nə qədər istəyir əlavə edə bilər. Və düyünü tam, yəni istağa qoyduğum sudan süzürəm və qazana əlavə edirəm. Düyünü tez-tez qarışdırmaq olmaz, onda düyü, belə deyim də, əzilir, qırılır. İstağa əvvəlcədən isti suda qoymağımınsa ən böyük məqsədi düyü qırılmır, ağ qalır, həm də çox gözəl şəkildə şişir düyü. Ona görə məsləhət görürəm ki, əvvəlcədən 5-6 saat düyünü istaxda saxlayasınız. Bir şey də qeyd edim ki, düyünü süzdüyünüz zaman qazın ateşi yüksək olmalıdır. Yəni, çox gür xodda bişməlidir. Əks halda düyü əziləcəkdir. Yəni, suyun temperaturu aşağı düşməməlidir. Düyü qaynayana qədər mən qazmağa hazırlayacağım. Bunun üçün 1 dolu stəkan un və 2 xörək qaşığı unu. Qaba əlavə edirəm və kənarda 2 xörək qaşığı xamanın içərisinə yarım çay qaşığının ucunda soda əlavə edib qarışdırıram. Qeyd edim ki, xamanı yağlı qatıqla da əvəz edə bilərsiniz. Və ona yarım çay qaşığı duz əlavə edib qarışdırıram və xama ilə soda qarışımını da una əlavə edib xəmir yoğururam.
Xəmir baxın bu cür ələ yapışmayan, yumuşaq, kövrək bir xəmir olmalıdır. Xəmirin üzərini selofan klyokla bağlayıb, belə mətbəx stolunun üzərində də saxlayıram düyünü süzənə qədər. Yəni 5-10 dəqiqə dinlənsə kifayət edəcəkdir. Düyünün hazır olub olmadığını yoxlamaq üçün isə düyünün birini götürün. Əgər rahat şəkildə qıra bilirsinizsə, artıq süzmək vaxtıdır. Düyünü aş süzəndən süzürəm. Süzdüyüm düyünün üzərindən isə 1 litr duzlu qaynanmış soyuq su gəzdirirəm ki, düyünün tərkibində qalan kraxmal hamısı axıb getsin. Düyünü dəmə qoyacağım qazanın dibinə 150 qram kərə yağı əlavə edirəm və yağın əriməsini gözləyirəm. Qeyd edim ki, bunu ərinmiş kərə yağı ilə də edə bilərsiniz, amma mən aşda daha çox ərinməmiş kərə yağına üstünlük verirəm. Bilmirəm, mənə belə daha ətirli, ləzzətli gəlir. Ərinməmiş kərə yağı ilə bir başqa dadı olur. Mənə görə aşın ərinmiş kərə yağı ilə bir başqa dadı olur. Ona görə mən ərinməmiş kərə yağından istifadə edirəm. Yağ əridikdən sonra bastırmada saxladığım xoruz ətini qazanın dibinə yerləşdirirəm. Və gördüyünüz kimi bir qazanın, yəni dibini sırf xoruzun, yəni əti tutduğuna görə o biri qazanda da qazmaqla hazırlayacağam. Ətin üzərindən isə süzülmüş düyünü əlavə edirəm. Və qeyd edim ki, düyünü əlavə etdiyiniz zaman çalışın qazanın, yəni divarlarına Həmişə düyünü təpə şəklində ortaya doğru gətirin və ən sonda düyünün üzərindən 100 qram kərə yağını belə baxın bu cür kubik şəklində doğrayıb yerləşdirirəm. Sarkök yadımdan çıxdı vurmağa, amma sonra yəni sarkök gəzdirdim aşın üzərinə. Ən sonda ən üstdə sarkök əlavə edirəm. Bir qat, yəni yağın üzərindən də düyü əlavə edirəm və aşın, belə deyim də, dörd bir tərəfindən oyuq açıram ki, aşın dibindəki buxar üstə də gəlsin. Və ən əsası aşı dəmə qoyduğunuz zaman saat vaxtını deyəcəm. İnanın ki, çox işinizə yarayacaq. Və yarım stəkan isti suyu qazanın dibindən əlavə edirəm. Bu, xoruz biraz bərk ət olduğu üçün əlavə olunur. Əgər toyuqla, çolpayla etsəniz, əlavə etməyin. Və qazanın qapağını dəsmalla bağlayıb, düyünü qoyuram dəm almağa. Deməli, ilk dəmə qoyduğunuz zaman qazın xodunu gür edin. Yəni, gür xodda 15 dəqiqə, yəni ət aşın dibində möhürlənməlidir. 15 dəqiqədən sonra qazın xodunu çox az vam xoda salın və 45 dəqiqə düyü dəmlənsin. Ümumilikdə 1 saat elə bir ki, toyuq çox gözəl şəkildə qızaracaqdır. Bir də artıq 1 saatın tamamına 5 dəqiqə qalmış qazın dərəcəsini tam artırın ki, əmin olasınız ki, aşın dibindəki ət tam qızarıbdır. Bu bizim dibində ət olan aşımızdır. Keçək ikinci qazmaqlı düyünün dəmlənməsinə. Bunun üçün mən əvvəlcədən hazırladığım qazmaq xəmirini elə unsuz açıram. Qazanın diametri boyda. Mən diametri 23 sm olan qazanda dəmləyəcəyim üçün düyünü bu boyda açdım. Və qazanın dibinə 4 xörək qaşığı duru yağ əlavə edirəm. Yağ tam qızdıqdan sonra xəmiri qazana yerləşdirirəm. Qazmağı qazana yerləşdirdikdən sonra stəkanın ağzı ilə xəmiri kəsirəm yumru-yumru. Əgər siz başqa bir fiqur kəsən varsa, onunla da edə bilərsiniz, yəni zövqünüzdən asılı. Və xəmirin üzərində bu cür baxın, belə pıqqıltılar deyim də, gördüyünüz zaman artıq düyünü üzərindən əlavə edirəm qazmağın. Və əvvəlcə hazırladığım əriyi, kişmişi, turşunu və şabaldı düyünün üzərinə yerləşdirirəm. İndi mənim şabaldı yadımdan çıxıbdı, amma siz əlavə edərsiniz. Və yenidən üzərindən bir qatda düyü əlavə edirəm.
və 2 xörək qaşığı düyünü kənarda sarı köklə qarışdırıb aşın ən üst qatına yerləşdirirəm və bıçaqla hər tərəfindən aşın oyuq açıram ki, dibindəki buxar üzərinə də gəlsin. Və ən sonda üst qata yenə kərəyağı yerləşdirirəm. Və qazın dərəcəsini çox az vamxodda qoyaraq 45 dəqiqə düyünü dəmləyirəm. Və budur, artıq 1 saat keçdi və mənim möhtəşəm döşəməli plovum hazırdır. Düyünün necə dən-dən qaldığını özünüz də görürsünüz. Bu isə dibində xoruz olan qazandır. Sarı kök əlavə etmişdim üzərinə, onu qeyd etdim əvvəlcədən. Və indi aşı çəkib dibini də sizə göstərəcəm. Üst sarı köklü hissəsini götürüb ayrı bir qaba, yəni yığıram əvvəlcə və içərdəki düyləri buluda çəkdikdən sonra ən sonda o sarı köklü düyünü aşın üzərindən gəzdirirəm. Düyünü özünüz də elə ekrandan görürsünüz, necə dən-dən qalıbdır, qətiyyən qırılmır. Qırılmamanın ən başlıca səbəbi, bir daha qeyd edirəm, limonlu, duzlu, isti suda 6 saat saxladığım üçündür. Və indi sizə mən aşın dibindəki xoruzun necə gözəl, baxın, bişdiyini göstərəcəm. Çox gözəl şəkildə qızarıbdır, xırt-xırt, yumuşaq. İnanın ki, o xoruzun sərt ətindən əsər əlamət yox idi. Çox ləzzətli idi. Yumuşaq, pambıq kimi idi. Bu da həm xamadan irəli gəlirdi, əvvəlcədən basdırılmada saxladığım üçün, həm də qazana su əlavə edib düzgün dərəcədə, yəni bişirməyimdən asılı idi. Yəni buna mütləq fikir verməyiniz gərəkdir, əgər xoruz əti ilə bişirirsinizsə. İndi mən qazmağı da sizə göstərmək istəyirəm. Qazmaq da necə gözəl pişib, çox dadlı qazmaqdır. Mənim yəni hazırladığım qazmaqların içərisində ən sevdiyim, ən ideal və hər zaman əlimdən tutan qazmaq da məhz bu qazmaqdır. Yəni bunu tez-tez edirəm. Yumurtalı qazmağı da çox sevirəm. Yumurta, qatıq, yağ və un olan qazmağı da çox sevirəm. Sadəcə onda yumurtanın iyi gəlir deyə, yəni çox zaman mən məhz bu qazmaqdan istifadə edirəm. Baxın, qazmaq necə gözəl çıxıbdır. Çox dadlı qazmaqdır. Aşdan çox elə mən qazmağını sevirəm yeməyi. Və bu da mənim möhtəşəm döşəməli plovum. Çox ləzzətlidir, çox dadlıdır. İnanın ki, hazırlasanız peşman olmarsınız. Çünki ekranlardan da görürsünüz ki, çox gözəl bir görünüşü var. Dadı görünüşündən də gözəldir. Hazırlayın, sevdiklərinizlə nuş edin. Qarşıdan Novruz bayramı gəlir. Novruz süfrələrinizdə hazırlayın. Çünki çox ləzzətlidir. Bu bizim zonanın döşəməli plovudur. Biz bu cür hazırlayırıq. Gələn dəfə mən sizə inşallah demək çığırtmalı plovu necə hazırlayırıqsa onu göstərəcəm. O da bir möhtəşəm bir plovdur, yumurtayla, sulu, çox ləzzətli bir plovdur. Bizim özümüzə məxsus şəkildə necə ediriksə onu sizinlə paylaşacağım. Siz də necə hazırlayırsınızsa şərhlər bölməsində paylaşın. Bəlkə elə gələn səfər sizin üsulla hazırlayıb təqdim etdim. Göz haqqınızı halal edin. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kimin gözü, heç kimin qazanda qalmasın inşallah. Kanalımı bəyənirsinizsə, hər gün çıxan videodan xəbərdar olmaq istəyirsinizsə abunə olun. Like edin, şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.